Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. İlk öncə sizlərdən bir şey xahiş eləyək biz. Bizim kanalı bəyənməyi, abunə olmağı, paylaşmağı unutmayın. Biz hal-hazırda Şuvalanda, Mayak ərazisində, çox möhtəşəm küçələrin birində, 12 sotun içərisində inşa olunmuş İspan Siena üslubunda inşa olunmuş 350 kvadratdan ibarət olan bir evin həyətindəyik. Həyət çox geniş, böyük bir həyəti var, baxımlı həyəti var, onu da sizlərə deyim. Buranın gözətçisinə, bağbanına biz təşəkkür edirik, ev sahibinə də həyətə, evə çox gözəl baxıb. Çünki ev 3 ilin, 4 ilin evidir. Az yaşayış olub evdə, ev əşyasızdır. Əvvəl əşyalarla olub, amma indi hal-hazırda əşyasızdır. Sənəd torpağa da kupçası çıxarışı var, evin də kupçası çıxarışı var. Keçən kimi düz üzbəüz bir maşınlıq qaraj yerləşir. Qarajın bütöv olaraq döşəməsi, hamısı qaraj boyda olan su anbarı, ehtiyat su anbarı yerləşir. Bundan əlavə olaraq qarajın yanında isə burada söhbətgah, yanları pəncərələrlə, düz vitraj pəncərələrlə təmir olunmuş bir söhbətgah var. Hansı ki, bu söhbətgahda yayda oturub istirahat eləmək üçün nəzərdə tutulub. Söhbətgahımızın daxilində kondisioner də var, yayda istifadə eləmək üçün. Yenə deyirəm, bir daha təkrar edirəm. Çox keyfiyyətli tikintiyə malik olan bir villa, bağ evi. 4 fəsil yaşamaq üçün nəzərdə tutulmuş bir ev sizlərə təqdim edirəm. Həyətdə bütün ağaclar, yaşıllıq zonası, işıqlandırması superdir, çox qəşəngdir. Böyük bir, 3 dənə böyük bir palma ağacı var. Dekorativ ağaclardır, yaşıllıq zonasıdır. Evin qarşısında çox böyük, geniş bir daşma hovuzu var. Hovuzun yan tərəfində orada şəlaləsi var, hansı ki yayda istifadə eləmək üçün. Bir də hovuzun motorxanası düz hovuzun baş tərəfində yerləşir. Hovuzun baş tərəfində isə həyət üçün nəzərdə tutulmuş bir duş, bir də sanitar qovşağı var. Bura isə terasdır. Hansı ki mətbəxin qarşısında yerləşən teras. Yayda oturmaq üçün nəzərdə tutulmuş teras. İndi isə biz keçirik evimizin daxilinə. Evimizin daxilində sizlərə təqdim edək, 2 mərtəbədən ibarətdir, 350 kvadrat metr ümumi olaraq yaşayış sahəsi var. Əziz izləyicilərimiz, biz hal-hazırda evimizin daxilinə keçdik. Çox geniş, çox böyük bir dəhlizi var burada. Dəhlizin sağ tərəfində şkaflar yerləşir, dolablar. Evdə dolab yığmaq lazım deyil, yəni şkaf qətirib qoymaq lazım deyil bu şey. Çünki hər yataq otağında, hər yerdə demək olar ki, dolablar var. Çox dərin dolablardır, dərin dolablar hansı ki təmir olunub, yığılıb mebel ustaları tərəfindən. İndi isə bura keçirik biz mətbəxə. Bu mətbəxin kiçik bir köməkçi otağıdır, hansı ki burada oturub çörəzad yemək üçün nəzərdə tutmuş bir yerdir. Bundan əlavə olaraq, burada da yenə şkaflar var, mən açmadım, sonra polkalar yığılıb, hansı ki rəflər yığılıb. Qab-qaşıq yığmaq üçün nəzərdə tutulmuş bir yerdir. Tavan, döşəmə, hamısı çox superdir. Rənglər çox, gözəl rənglər seçilir. Mətbəxin düz mərkəzində ada var, belə bir ada. Bunu da yaxınlığını görürsün, altı hamısı şkaflar. Qab yuyan burada yerləşir. Su hövzəsi, qaz burada, qaz sobası burada yerləşir, əziz izləyicilərimiz. Mebellərimiz çox keyfiyyətli mebellərdir. Baxaq. Çox qəşəng, keyfiyyətli bir mebellərlə təmir olunub mətbəximiz. Döşəməsi hamısı isti döşəmələrlə təmir olunub. Bir daha təkrar edirəm, evin də torpağında kupçası çıxarışı var. Mətbəxdə düz qapının ağzının damafonumuz var, hansı ki birbaşa orada. Evin içərisində hamısında kondisionerlər var, hal-hazırda durur, işləyir vəziyyətdədir. Burada isə gözəl bir qonaq otağı yerləşir. Çox qəşəng. Yenə deyirəm, çox gözəl təmirə malik olan qonaq otağı, atoplenlərdir burada. Harada ki, pol, döşəmə, tarketlə təmir olunub, orada isti pol yoxdur. Hamısı atoplen sistemlərdir. Pəncərələr hamısı vitraj pəncərələrdir yerdəndir. Qonaq otağında qəşəng mərkəzdə belə bir, gözəl bir kamenimiz var. Kamen hal-hazırda işləy vəziyyətdədir. Birinci mərtəbədə bir yataq otağı var. Bir yataq otağımız da var, hansı ki burada yerləşir. Bu yataq otağının özünün isə daxilində sanuzeli var. Birinci mərtəbədə 2 sanuzeli var. Bir yataq otağında, bir də ümumi olaraq. Baxaq, bu da birinci mərtəbədə yerləşən yataq otağı. Pəncərəsi yenə vitraj pəncərədir.
Burada yine dolaplar yığılıb. Çok dərin dolaplardı. Burada da, burada da bütün kondisionerler hamısı Mitsubishi kondisionerlerdi. Burada isə özünə aid olan sanuzeli, çok qəşəng sanuzeldi. Duş kabinası. Bu birinci mərtəbədə yerləşən yataq otağıdır. İndi isə mən keçirəm sizə mərkəzdə, birinci mərtəbədə mərkəzdə yerləşən ümumi sanuzeli göstərim. Buyurun. Bu birinci mərtəbədə yerləşən ümumi sanuzeli. Bura çamaşırxanadır. Gələcəyində paltar maşınını bura qoyursunuz. Buradadır. Bütün xətlər bura çəkilib çamaşırxana üçün. Bura isə evin kombi otağı, texniki otağıdır. Baxın, bütün texniki otaq burada yerləşir. Kamera sistemlərinin hamısının xətti burada yerləşir. İsti döşəmədir burada. Harada ki, metlaq görürük, onlar hamısı isti döşəmənin təmir olunub. Burada da, orada da, hər yerdə. İndi isə biz qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağımız var. Çox gözəl yataq otaqları var. Qalxaq ikinci mərtəbəyə. İndi qalxırıq ikinci mərtəbəyə, əziz izləyicilərimiz. Böyük düz döşəmədən tavana qədər olan güzgü, ikinci mərtəbənin qəşəng bir güzgüsü var buradan qalxarkən. Geniş dəhliz, dəhlizdən sağ tərəfdə bir yataq otağı. Bir daha təkrar edirəm, hər yataq otağının daxilində dolab, qardirob var, Mitsubishi kondisioner var. Burada isə ikinci yataq otağı. Yataq otağının tavanları çox hündürdür, çox qəşəng. İkinci mərtəbədə görürsünüz, hündürlük, çox tavanla döşəmənin hündürlüyü çox hündürdür. Yenə dolab. Yataq otağında dolaplar var, gardırop var, Mitsubishi kondisioner. İkinci mərtəbənin ümumi olaraq sanuzeli. Son olaraq ikinci mərtəbədə yerləşən üçüncü yataq otağı. Çox geniş, böyük bir yataq otağı. Əziz izləyicilərimiz, evimiz bugünkü gündə 690 min manat ev sahibi tərəfindən müştərilərə təklif olunur. Qiymət ancaq müştəri ev sahibinə danışa bilər. 690 min manat. Bu yataq otağının özünün, ümumi olaraq özünə aid olan sanuzeldir. Hansı ki, bu yataq otağına aid olan sanuzeldir. Və bu yataq otağının sanuzeldən əlavə olaraq var, qardırob otağı. Kondisionerdə hamısında yenə bir Mitsubishi, bunda da başqa otaqlar kimi. Bu da qardırob otağı. Çox geniş, böyük bir qardırob otağıdır. Əziz izləyicilərimiz, bir daha məlumat verim. Ev Şuvalanda, Maya qayasında çox gözəl, möhtəşəm küçələrin birində yerləşir. 690 min manat. Torpağın da küçəsi var, evin də küçəsi var. Çox sağ olun, bizi izlədiyiniz üçün. Hər birinizə təşəkkür edirik. Bizim abunəçilərimizə və bundan sonra da kim bizim abunəçimiz olacaq, hər kəsə təşəkkür edib bizi izlədiyiniz üçün. Abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın. Bir daha görüşmək üzrə. Təşəkkür edirəm.